Salam, bu gün sizinle şahmat videosu çekeyim. Ne köşen oldu ya burada? Valla bunu elə avrım düşünüyorum. Əmimle çok da oynaya bilmir. Yani hudusa bağışlayın əmimi. Yoxdur yani şahmatın özünü bilmir. Ömürlük bilmiyib demək ola. Bir daha gedişləri zadını bilir. Bir də ağların başladığını və atla filin gedişini mən demişəm ona. Başlaya bilərik. Ağlar başlayır. Başla. Məni yıxıb sürürəm oğul. Başla. Ala qədər. Şeyden çıkamaz, haber çıkmadı Ruslan meselesinden. Bir de şah budu. Budu. Şahı bilmir.